Ötən il sosial media hesabında Putin'e pisik deyən model Greta Wedler ölü tapılıb. Cəsədi meşədə tapılan 23 yaşlı modelin sevgilisi Dmitri Karovin tərəfindən qətlə yetirildiyi bildirilib. 2021-ci ilin yanvar ayından itkin düşən modelin cəsədi Lipetsk'dan 400 kilometr aralda yerləşən meşədə çamadanın içində tapılıb. İfadəsi alınan Karovin sevgilisi ilə pula görə mübahisə etdiklərini və cinayətin bu səbəblə işləndiyini söylüyüb.